Azərbaycan Respublikasının Prezidentinin hüquq mühafizə orqanları ilə iş üzrə köməkçisi Fuad Ələsgərov hazırda cəza çəkən bloger jurnalist Mehman Hüseynovun Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə müraciəti ilə bağlı Azərtaza açıqlama verib. Fuad Ələsgərov deyib ki, Mehman Hüseynov 2019-cu il yanvarın 20-sində Azərbaycan Respublikasının Prezidentinə müraciət edib. Müraciətdə o barəsində aparılan istintaqın obyektivliyinin təmin edilməsi və ədalətli qərarın qəbul olunması üçün Azərbaycan Respublikasının Prezidentinin müdaxilə etməsini xahiş edib. İlham Əliyev bu müraciətdən sonra humanizm prinsipinə daimi sadiqliyini vurğulayaraq Mehman Hüseynovun barəsində prokurorluqda mərhəmətli göstəriş verməsini xahiş edib. Eyni zamanda Prezident hadisənin iştirakçılarını barışığa da dəvət edib, deyə Fuad Ələsgərov bildirib.